Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Mən Həcər müəlliməm. Bugün sizlərə müəllimənin işə qəbulu üzrə müsahibə mərhələsində indiyənə qədər verilmiş və verilə biləcək suallardan da bəhs edəcəm. Birinci sualımız bu cür olacaq. Niyə məhz müəllim olmaq istəyirsiniz? Cavabında belə deyə bilərsiniz ki, müəllimlik peşələrin içərisində ən iddialı olan peşədir. Mən öyrənməyi, həmçinin öyrətməyi sevirəm. Buna görə də məhz müəllim olmaq istəyirəm. Şagirdlərlə işləməyin hansı çətinlikləri ola bilər? Bilirik ki, şagirdlərin hər biri fərqli ailələrdən gəlir və bu ailələrdə də fərqli psixoloji mühit vardır və buna görə də onların maraqları fərqlidir. Şagirdlərlə işləməyin çətin tərəfi o ola bilər ki, onların maraqlarına uyğun təlim modellərinin seçilməsi. Yəni, hər bir şagirdi dərsə cəlb eləyə bilməyim üçün onun marağına uyğun təlim modelini seçərəm ki, şagirdlərin diqqətini dərsə cəlb edə bilim. İxtisasınızla bağlı nələri oxuyursunuz? Universitet vaxtında ixtisasınızla bağlı oxuduğunuz kitabları və yaxud da indi hər hansı bir xarici ədəbiyyatdan və yaxud da yerli ədəbiyyatlardan ixtisasınızla bağlı hansı vəsaitlərdən araşdırmalar edirsiniz, nəyi oxuyursunuz, o vəsaitlərin adını çəkə bilərsiniz ki, bu kitablardan ixtisasınızla bağlı dövrün tələblərinə uyğun yeniliklərlə maraqlanıram. Bu yöndə cavab verə bilərsiniz. Sinifdə səs-küy salan şagirdi necə ələ alarsınız? Məlumdur ki, siniflərdə səs-küy salan şagirdlər mütləq olur. Əgər şagird dərsə marağı yoxdursa, sinifdə xaos yaradır, səs-küy salırsa, o zaman həmin şagirdin marağına uyğun iş üsullarından, iş formalarından istifadə edərəm və yaxud da elə forma istifadə edə bilərəm ki, bütün sinifi əhatə etsin. Məsələn, karusel, akvarium kimi təlim üsullarından istifadə edərəm. Bu zaman həmin şagirdlər də dərsə cəlb olunar və bu da onların səs-küy salmasına mane olar. Yəni, şagirdin marağını dərsə yönləndirməklə onların həm demək, sinifdə xaos yaratmasının qarşısını alırıq, həmçinin də şagirdin demək, dərsdə iştirakını təmin etmiş olarıq. Niyə məhz sizi seçək? Məktəbə sizin tövbəniz nə ola bilər? Bu sualı belə cavab verə bilərsiniz ki, şagirdlərin təlim potensiallarını qaldıracağıma və məktəbdə təlim nəticələrinin daha da yüksəldəcəyimə inanıram və buna görə də mənim məktəbə verə biləcəyim töhfələr şagirdlərdə potensial imkanlarının qabardılması, onların təlim nəticələrinin yüksəldilməsi, həmçinin məktəbin təlim nailiyyətlərinin yüksəldilməsi ola bilər. Dərsdən öncə hansı hazırlıqları görərsiniz? Bilirsiniz ki, dərsdən öncə müəllimin gündəlik planlaşması olur və bu planlaşma mütləq şəkildə dərsdən öncə hazırlanır və gündəlik planlamamı və əgər dərs başlamayıbsa, tədris ili daha doğrusu başlamayıbsa, demək, illik planlaşmamı hazırlayaram və dərsdə istifadə edəcəyim resursları hazırlayıb qoyaram ki, dərs vaxtı da onlardan istifadə edə bilim. Dərsi necə keçərsiniz ki, hər bir şagird individual olaraq dərsi anlasın? Dərsi şagirdlərin potensial imkanlarını nəzərə alaraq, onların maraq və tələbatlarını nəzərə alaraq quraram. Daha aydın, qısa, net cümlələrdən istifadə edərəm. Həmçinin əyani vasitələrdən istifadə edərəm. Şəkillər ola bilər, video material ola bilər və yaxud da maketlər ola bilər. Coğrafiya müəllimidirsə xəritə, qlobus, biologiya müəllimidirsə biologiya laboratoriyasında olan maketlər vardır. Həmin o modellərdən istifadə edərəm ki, hər bir şagird dərsdən faydalana bilsin.
Şagirdləri qiymətləndirərkən hansı kriteriyalara görə qiymətləndirərsiniz? Şagirdlərdə qavrama, anlama, sonra dinləmə, izah etmə kimi kriteriyaları qiymətləndirərəm. Təbii ki, təlim nəticələrinin qiymətləndirilməsi də öz yerində. Şagirdləri öyrənməyə necə həvəsləndirərsiniz? Yenə də şagird maraqlarını ön plana çəkərəm. Təlim prosesini şagird maraqlarının üzərində quraram. Şagird yönümlülük prinsipinə əməl edərəm. Və dərsdə bayaq qeyd etdiyim kimi əyani vasitələrdən, şagirdlərin marağına səbəb olacaq rollu oyunlardan, əyani vasitələrdən istifadə etməklə şagirdləri öyrənməyə həvəsləndirərəm. Şagird sizi sevdiyini desə necə cavab verərdiniz? Mən də onu sevdiyimi söyləyərəm və qeyd edərəm ki, bütün şagirdlərimi sevirəm, eləcə də sən də onlardan birisən və bunu şagirdə hiss elətdirərəm ki, onu və digər sinif yoldaşlarını necə sevirəm, onların təlim nəticələrinin yüksəldilməsi üçün əlimdən gələni əsirgəmirəm. Ümumiyyətlə, şagirdlə müəllim arasında münasibətlər həm də dostluq üzərində qurulur, amma müəllim şagirdin dostu olmalıdırmı? Xeyr. Müəllimlə şagird arasında empati olmalıdır, düzgün əks əlaqə qurulmalıdır, amma müəllim şagirdin dostu olmalıdır deyil. Sadəcə bu prinsip dostluq prinsipi üzərində qurulur. Yəni, müəllimlə şagird arasında uyğun münasibət olmalıdır. Şagird müəllimi sevdiyini söyləsə də, müəllim onun bütün və digər bütün sinif yoldaşlarını sevdiyini vurğulamalıdır və bunu şagirdə hiss elətdirməlidir. Bu video izah da bu qədər. Növbəti video izahlarda görüşənə dək.